Azərbaycan iqtisadiyyatının inkişaf etdirilməsi, müasir iqtisadi sistemin yaradılması və cəmiyyət həyatının bütün sahələrini əhatə edən köklü islahatların həyata keçirilməsi İlham Əliyevin prezidentlik dövrünün əsasını təşkil edir. Mərkəzi Bankın sədri Elmar Rüstəmov hesab edir ki, qazanılan tarixi qələbənin əsasında illərdir inkişaf etdirilən güclü iqtisadiyyat dayanır. Prezident İlham Əliyevin həyata keçirdiyi siyasətin strateji hədəfi güclü Azərbaycan dövlətinin formalaşması idi. Ali Baş Komandan həyata keçirdiyi siyasətlə bütün bunlara nail oldu. Ali Başkomandanımızın rəhbərliyi altında torpaqlarımızın 30 ildən artıq işğal altında olan torpaqlarımızın azad olunmasının ən əsas mənbələrinin, ən əsas amillərindən biri məhz iqtisadi quruculuq sahəsində görülən işlərdir. 3 dəfədən artıq milli iqtisadiyyatın böyümesi, kasıblı problemasının həll olunması, şaxələnmiş güclü iqtisadiyyatın formalaşması təbii ki, cənab prezidentin bilavasitə rəhbərliyi və belə deyərdim, müəllifliyi, memarlığı altında yata keçirmişdir. Bu dövrlər həm də makroiqtisadi stabillik illəridir. Yaddan çıxartmaq lazım deyil ki, 2008-ci ildən başlayan, artıq 12 il davam edən, ara-ara deməli, fasilə verən iqtisadi, maliyyə böhranları, pandemiya şəraitində deməli, bu fəaliyyətin böyük bir hissəsi, belə deyərdim, 12 ili məhz belə bir təlatümlü, belə bir dövrə düşür. Lakin buna baxmayaraq, məhz cənab prezidentin uğurlu iqtisadi siyasəti, həyata keçirilən islahatlar ölkədə makroiqtisadi sabitliyi, maliyyə sabitliyi də qorumağa deməli, imkan vermişdir. Biz gələcəyə çox nişbinliklə baxırıq cənab prezidentin rəhbərliyi altında. Biz bilirik ki, bizi çox böyük işlər gözləyir. Xüsusilə də azad olmuş torpaqlarımızda bərpası, yenidən qurulması, ora həyatın qaytarılması cənab prezidentin dəfələrlə dediyi kimi və bu işlərdə bütövlükdə iqtisadi sahədə də çox böyük iqtisadi quruculuq işləri görüləcəkdir orada. Bir tərəfdən iqtisadi potensialımızı da artırdıq. Burada əhəmiyyətli iqtisadi potensial var. Təbii resurslarımız var, torpaq, su resurslarımız var, zəngin təbii sərvətlərimiz var. Digər tərəfdən orada dediyim kimi, qoyulacaq investisiyalar, görüləcək işlər də iqtisadi artıma, iqtisadi stabilliyə deməli, ciddi dəstək olacaqdır. Xalqın bir mənalı şəkildə dəstəklədiyi lider İlham Əliyev Azərbaycan ərazi bütövlüyünü bərpa edən sərkərdə kimi adına bədəl olaraq tarixin qızıl səhifələrinə yazdırdı. Cənab prezidentin artıq bu dövrdə, bu dönəmdə ortaya çıxan o sərkərdəlik, Ali Baş Komandanlıq deməli, talantını qeyd etmək istəyərdim. Təbii ki, bu qələbənin lap mərkəzində Azərbaycan əsgəri durur. Cənab prezident dəfələrlə dediyi kimi, Azərbaycan əsgəri, onun şücaəti, onun qəhrəmanlığı durur. O vaxtlar deyir, toplar sürkün artıq vəsait olmur, pul olmur. Amma Azərbaycan deməli, artan maliyyə potensialı, iqtisadi güc, artan maliyyə potensialı çox müasir, modern, dünyada ən güclü, hətta deyərdim ki, ağıllı bir ordu yaratmağa, ağıllı əsgər yaratmağa, qəhrəman və ağıllı əsgər yaratmağa imkan verdi və bütünlükdə, deməli, öncələr, o döyüş meydanında Azərbaycanın bütün istiqamətdə üstünlükləri tam şəkildə özünü bariz göstərdi. 44 gün ərzində Ali Baş Komandan İlham Əliyev müxtəlif platformalarda Azərbaycanın haqlı mübarizəsini bütün dünyaya nümayiş etdirdi. O, həm xalqın etibarını, həm də etimadını qazandı.